İki püskürtmə, püskürt və qaymoritə son qoy. Əgər qaymoritdən əziyyət çəkirsənsə, qaymorit ağrıların olursa, hava soyuyan kimi qaymorit həyatınızı məhv eləyirsə, mənə diqqətlə qulaq asın. Çünki sizə elə bir sprey deyəcəm ki, qaymoritdən sizi qurtaracaq. Amma əvvəlcə ekrandakı ürəyi qızardım və videonu qayd edin ki, yadınızdan çıxmasın. Deməli, yaxınlaşırsınız aptekə, Sinusol Majoron sprey alırsınız. Bu spreyi istifadə etdiyiniz zaman, xüsusən burunda haymor boşluğu olur ki, qaymorit ora yığılan iltihaba deyilir, yəni çirkə deyilir. İstifadə etdiyiniz zaman Sinusol Majoron burun boşluqlarında yığılan iltihabı, qatlığın azaldır və asta-asta təmizləyir. Bir müddət istifadədən sonra sizdə qaymorit deyilən şey qalmır. Ağrılardan sizi qurtarır, rahat nəfəs almanızı təmin eləyir və ən əsası da dediyim kimi qaymariti müalicə edərək qaymaritə son qoyur. Ölkənin bütün apteklərində Sinusol Majoron sprey əl çatandır. Olmasa əczaçılarımızdan xahiş edin, zakaz verib gətirsinlər. Burunun seleklik şahsını nəm saxlayaraq sizi burun tutulmasından da qurtarır, yəni rahat nəfəs almanızı təmin edir. Bu cür faydalı videoların davamı üçün məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Balaoğlanla hər mövzuda sağlam qalasınız.